Göygören ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan gizlənilən atmosfer proseslərinə əsasən 29 noyabr saat 17 radələrində 250 km radiuslu ərazidə buludlu hava şəraiti üstünlük təşkil edir. Əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 km məsafədəki rayonlarda hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.